Son günlər əlilliyin təyin edilməsi ilə bağlı qanun layihəsinə dəyişikliklərin edilməsi məsələsi müzakirə olunur. Əlilliyə görə müavinət artırıla bilərmi? Əsasda şəffaflığın təyin edilməsində əvvəlki kimi saxta əlilliyin alınmasının qarşısını necə almaq olar? Mövzu ilə bağlı deputat Cavid Osmanov son xəbər AZA açıqlama verib. Azərbaycan Prezidenti cənab İlham Əliyevin yürütdüyü siyasətin mərkəzində vətəndaş amili, insan amili dayanır. Ölkəmizin qüdrəti, iqtisadi gücü artdıqca ölkədə müavinətlər, pensiyalar, əlilliyə görə verilən müavinətlər, əmək haqları mütəmadi olaraq artırılmaqdadır. Ölkə Prezidenti cənab İlham Əliyevin yürütdüyü siyasət sosial yönümlüdür. Son 2 ilə yaxın müddətə nəzər salsaq görərik ki, şəffaflığın artırılması istiqamətində vacib addımlar atılır. Eyni zamanda ölkədə islahatların aparılması prosesi davam edir.